Cənab Prezident, hörmətli Mehriban xanım və bütün dövlət qurumları. Mən 2012-ci ildə sizin Şəki şəhəri səfəri öncəsi, bu dayandığım yer, mövcud yer, sökülmüş mənim obyektim, həmən dayandığım yer. Və bura sizin səfəri öncəsi, bura bizi tək mən daxil olmaqla 25-ə yaxın iş adamını İcra başçısı Elxan Usubov icra işlədi, dəvət elədi və burada abadlıq işləri görülürdü həmin ərəfədə. Bu görünən ərazidə cəmaatın piyada yolu, təmiri zamanı bizi dəvət elədi, dedilər ki, sizin o obyektiniz dayandığım yer. Həmin abadlıq işləri fonuna zərbə vurur və zərbə vurduğu üçün həmin ərazi bütün köməklik göstərilmə şərti ilə tikilməsi və sənədləşməsi şərt olmaqla lazım köməklə göstəriləcəkdir. Və həmin il, 2012-ci ilin avqust ayları olardı, təxminən sizin gəlişiniz öncəsi, sentyabr ayın 15-nə təyin olunmuş tarix səfərinizlə əlaqədar. Və bu ərazi söküldü. Bura mövcud mənim iş yerim olan milli sənətimizi yaşadan bir sənətkar olmuşum. Milli sənətkarlıq fəaliyyəti ilə məşğul olan sənətkar olmuşum. Və həmin obyektim düz indiyə qədər baxmayaraq ki, 100 dəfələrini inan Allaha ki, bəlkə də 300, 400, 500 dəfə müraciət edəcəm. Rəsmi qaydada, qaynar xətlə, prezident aparatı, hətta nömrələr də yazılma gəlir, 492-17-26 və digərlər, Şəki əlaqəli regional qaynar xətlər hər birinə, özə hər biri də bilə bilər. Yəni, burada yalan söhbət yoxdur. Belə yoxdur ki, yəni, adımı da deyirəm, Beydullayı, Vüqar Pirməmmədoğlu. Mən Cabbarov küçəsi, ev nömrəli 1-də yaşayıram. Və burada heç bir yalan danışmaq, məni Şəkidə tanıyanlar bilir ki, təbiətimdə yalan yoxdur. Biz indiyə qədər əraziyə baxın, bu həmin bu formada 2012-ci ildə dəfələrlə bütün dövlət qurumlarına müraciət edəndən sonra mənə yer torpaq seçmə aktı verdilər. İndi sonra onu mən göstərəcəm, təqdim edəcəm. Torpaq seçmə aktında 96 kvadratla əlaqəli bütün dövlət qurumlarının hamısından keçmişəm mən. Bütün qurumlardan, hətta belə Fövqəladə Hallar Nazirliyindən. Sağ olsun Kəmaləddin müəllim. Yəni o biz elə dəyər verdiyimiz üçün o da bizə dəyər verir və bizi incitmədi. Ancaq bizim buradakı işğalçı rejim burada Şəki icra hakimiyyəti başçı olmaqla və digərləri. Məni aldadaraq belə bir yeri tikintidə də hətta başladım. Bu tikinti altı meydançı sayılır. Yəni burada görünən tərəfdən birinci mərtəbədir. Düz, yarı-yarım çıx qalır. Deyirlər ki, ortada, bu ortası da bir baxın necə də bir gülməlidir. Burada istəsən də mümkün deyil. Ortada tik hələ ki, səbəb də göstərib ki, bax şunun verdiyi sərəncamda bir durab 27 sayılı sərəncamında qeyd olunub ki, burada dayandığım düz həmən yerdə. Qaz boru xətti keçir, yüksək həqiqdir və amin. Ondan sonra da 2014-də kulansə 27 kvadratda sərəncam verdi. 26.83 qaz durbası bəhanə göstərilərə, işıq xətti buradan keçən bəhanə göstərilərə. Baxmayaraq ki, sahiblərini Allah qismət eləsin. Hər iki tərəfdən xahiş edirəm, bir dənə buranı işıqlandırın. Hər iki tərəfdən mövcud iki mərtəbəli obyektlər sahiblərinə qismət. Və mənə də hər dəfə dedilər ki, onlar tikiblər elə belə strokadır, sənətsizdir, filansızdır. Mən də maraqlandım, gördüm ki, bu yaxın vaxtlara qədər bilirdim ki, nəsə müəyyən sənətləri yoxdur. Baxmayaraq ki, bütün sənətlər məndə var. Hop, yaxınlarda bəlli oldu ki, həmin bu sahiblərini Allah qismət eləsin, yəni olmalıdır da, layiq insanlardır da, həmin bu görünən ərazidə bir dənə mən qalmışam. Bir dənə mən, Beydullayı, Vüqar Pirməmmədoğlu. Prezidentimizə dəyər verən oğlan, milli sahibkarlıqla fəaliyyətində məşğul olan şəxs. Belə də olar, belə də iş olar. Cənab Prezident, dəfələrlə, Həsən müəllim, icra başladı, Elxan Usubov. Bu yarımçıq yer, görünən yer, 12-13 min manat civarında bura mən xərç çəkmişəm. Və burada da mənim bir çox materialım olub, bəlkə indi buradan qeyd olunur. Süni formada mənə zərbə vurmaqda ya materialım oğlanıb, ya da burada materiallarıma od vurulub, yəni məni bezdirməkdən ötürür. Bunların fikri, ürəyi nədir bilmirəm. Ola bilsin ki, indi bu obyektlər indi biraz inkişaf eləyəndən sonra bu obyektin gözləri var. Dolayısıyla məni incidirlər ki, mən bunun əlimi götürür, mən hara gedim, mən öz torpağımdan hara gedim. Sizdən çox xahiş edirəm, dönə-dönə.
Yəni bu işin araşdırılmasını mən sizdən xahiş eləmişəm. İnan Allah, bəlkə də müraciətlər Şəkidən çölə çıxmır. Sizə çatdırmırlar. Hər vəclə mani olurlar ki, mənim bu müraciətlərim sizə çatmasın. Əvəzində də nə keçmişindən danışırlar. Keçmiş, ay sənin siyasətin belə olub. Yəni Elxan Subovun o xarakteri var ki, keçmişinə görə indiki vaxtda insanı cəzalandırır. Belə olmaz axı. Bu iqtisadi məsələdir. Mən də bir dövlətimə öz təfəhəm vermək istəyirəm. Öz sənətimi yaşatmaq istəyirəm. Bu həmin gördüyüm ki, belə bu formada, bu formada qalır. Ətrafındakı da obyektlərin hər birinin, çıxarışa təmin olunur. Mən onlar haqqında şikayətənim və şad olmuşam ki, yəni bəlkə bu gün mənim də üzümə qurban olduğum Allahım bəlkə də görür ki, ay bədbaxt bəndə. Onların sənədi var, səninkin də yəqin ki, ürəklərinə bir balaca insaniyyətdə olar, yumuşalıq verərlər. İndi xahiş edirəm, mən də həmin çıxarışa təmin olunmasını sizdən xahiş edirəm. Demirəm, bu vaxta qədər 7 ildir, 7 ildən, avqustanın 7 ildəki bu boyutada olmazlar. Dövlətin təməli olan milli sahibkarlığa verilən dəyər Şəkidə ümumiyyət icra olunmur. Xahiş edirəm bu məmur öz başınalığa. Mən buna haqsızlıq verirəm. Bu birbaşa vətəndaşa qarşı bu şərəfsizlikdir. Haqsızlıqdır, məmur öz başınalığa. Bura bir son qoyulmaz sizdən xahiş edirəm. Bir Şəkili kimi, bir Azərbaycanlı kimi bütün iş adamları buna ehtiyacı var. Yazıqdırlar, vətəndaşı əzmək olmaz. Bu işğalçı strukturlar burada Şəkidə, sizin iqtisadi və siyasi kursunuza zərbə vuran işğalçı məmurlara oturt deməyin vaxtı çatır.